Sentyabrın 1-dən etibarən Mədəniyyət kanalında yenidən teledərslərin yayımı başlayacaq. Bu barədə Təhsil Nazirliyinin hazırladığı videoda qeyd edilib. Bildirilib ki, dərs vaxtı proqramı həftənin 5 günü yayımlanacaq. Qeyd edilib ki, teledərslərdə tarixdən riyaziyyata, ədəbiyyatdan kimyaya dək məktəbdə keçirilən bütün fənlər yeni studiyalarda təcrübəli müəllimlərin izahı ilə təqdim olunacaq. Burada bütün siniflər üzrə tədris planlarına uyğun dərslər baxımlı məzmunla efirə veriləcək.